Baxın, bir hadisənin altı tövbə surətində bizlərə buyurur. Məsələn, Təbuk döyüşü. Təbuk döyüşünə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm çağıranda insanları, yəni yayın qızmarı, meyvələr yetişib, xurma bağları, münafiqlər şübhə salırlar. Ona deyirlər ki, ən çətin. Yəni insanlar hər şeyini verirlər. Nəyə görə? Peyğəmbərimiz bilirdi ki, Rumlar hücum eləmək istəyirlər. Peyğəmbərimizin ordu ilə, elə bir ordu ilə getdi ki, artıq Rumlar Mədinəyə hücumu unutdular. Dedi, belə bir ordusu var Peyğəmbərimiz. Məhəmməd Peyğəmbər. Peyğəmbərin. Subhanallah. O döyüşdə bəzilər nə edilər? Aldandılar. Sahabələr idi. Çıxmadılar. Subhanallah. Kəb ibn Məlik, Hilal ibn Umeyyə, Marar ibn Rabi. Subhanallah. Peyğəmbərimiz s.ə.v. döyüşdən qaydandan sonra əmr etdi ki, heç kimsə olana danışmasın. Subhanallah. Səninlə kim salamı kəsir? Rasulullah. Adi insan deyil. Düşünün. Sonra deyir ki, məsciddə də gəlməsinlər. Sonra deyir ki, həyat yoldaşları onları tərk etsinlər, ataların evlərinə qayıtsınlar. Subhanallah. Evdə tək başına qalır. Mədinənin küçəsinə çıxır, salam verir, heç kimsə salamını almır. Həyat yoldaşı yox, evladlar yox. 50 gecə, 1-2 gün deyil, 50 gün. Düşünün, nə deməkdir bu? Rasulullahın şəhərində heç kimsə sənə salam vermir. Rasulullah salam vermir, qovam əqraban salam vermir, dostun tanışan salam vermir. Subhanallah. Deyir ki, Mədinənin küçələri artıq deyir, bizə qaranlıq çökmüşdür sanki. Heç kimsə danışmır. Salam verilə, salamını almırlar. Lə iləh illallah. Bundan böyük darlıq ola bilər, düşünün. Kim tərk edib onu? Rasulullah sallallahu aleyhi və səlləm. Bir problem olanda Rasulullahın yanına gəlirlər ki, ey Allah Rasulü, Allah dua ilə bizi bağışlasın, indi isə Rasulullah sənə salam vermir. Düşünün, nə deməkdir? 50 gecə, amma nə inədilər o 3 dənə sahabə? Heç zaman, baxın, Rasulullah bunlara yardım etmir. Bitti, salam belə vermir. Dedilər ki, bizi ancaq nədir? Kim xilas edəcək? Yenə Rəbbimiz. Heç zaman yəqinliyini nə edilər? İtirmədilər. Və altta bunlara vəsf edir Quran-ı Kerimdə. Baxın, yəqinlik bu deməkdir. 50 gecə sonra onlara nədir? Altadan vəhiy gəldi. O 3 sahabi üçün vəhiy gəldi. Hətta izə daqat əleyhimul ardu bimə rəhubət. Yer üzü onlara dar gələndən sonra və daqat əleyhim ənfusum. Nəfisləri dar gələndən sonra. Siz düşünün, o qəlbdə olan sıxıntı bizim kədərimiz nədir ki? Rasulullah sənə salam vermir. Rasulullah sənə tərk eləyib. İman gətirmirsən, sən tərk olunmursan. Həyat yoldaşını tərk edib, evladını tərk edib, məscidə getmirsən, tək qalmırsan. Subhanallah. Və zannu, bax, nə deyə Allah-u Teala? Və yəqinliklə bildilər ki, əllə məlcə minallah illə iləy. Ancaq çıxış yolu Allaha yönəlməkdir. Subhanallah. Thumma təbə, sonra Allah nəyədir? Onların tövbəsini qəbul etdi. 50 gecə sonra. Bax, budur yəqinlik. Görün, o sahabilərin qəlbindən nə keçib ki, Qiyamət gününə qədər biz onların hadisəsini oxuyuruq. Həmçində bütün bəşəriyyət üçün qiyamət gününə qədər ibrət olacaq. Üç dənə sahabənin hadisəsi düşünün. Tövbə surəsini altı endirik. Baxın, yəqinlik bu deməkdir.